xeyir, həftənin ilk günündə xoş gördük. Belə görünür ki, bu həftədə problemlərdən uzaq ola bilməyəcəyik. Əsas odur, o problemlərin həlli olsun. Həlli yollarından biri də problem verilişidir. Ona görə də problemə yaxın olun ki, problemlərdən birlikdə uzaqlaşaq. Poçt ünvanımızı bir daha xatırladım. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2-21. Məhz bu ünvana işıqlandırılmasını istədiyiniz problemləri məktub formasında göndərməyiniz yetər. Onu da qeyd edək ki, məktubda ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və ən əsası telefon nömrəniz göstərilməlidir. Bundan başqa qaynar xəttimiz də öhdənizdədir. 055 510 02 02 nömrəsi yalnız WhatsApp vasitəsilə problemlərinizi göndərmək üçün nəzərdə tutulub. Bizə məktub vasitəsilə müraciət ünvanlayanlar arasında Şabranın Dağbilici kəndinin sakinləri var. Onlar içməli su problemindən şikayətçidirlər. Bölgə müxbirimiz Rauf Əhmədov sakinlərin şikayətini dinləyib problemlərinə aydınlıq gətirib. Sujeti izləyək. Şabran rayonunun ən qədim yaşayış məntəqələrindən olan Dağbilici kəndində içməli su problemi yaşanır. Yerli sakinlər bildirir ki, bir neçə il öncə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən kəndin içməli su təminatı ilə bağlı layihə həyata keçirilsə də problem həllini tapmayıb. Sakinlər hesab edir ki, buna səbəb layihənin düzgün yerdə icra olunmamasıdır. Belə ki, daimi su üçün layihə kəndin yuxarı hissəsində həyata keçirilməli idi. Lakin Azərsu əməkdaşları yaşayış məntəqəsinin aşağı hissəsindəki bulaqdan suyu nasoslar vasitəsilə kəndə vurub. Bu isə lazımi nəticəni verməyib. Buradan 100 metrlikdən burada bu aşağıda bir bulağımız var. Oradan da kəndin içini su vurdular. O da 15 günlük oldu. Davadalar orada çünki kəndin içindən kəndin içini su vurmazlar. 100 metrdən bura suyu qaldırdım, bu su vurma əvvəl, o da çox su ehtiyatı yoxdur axı orada. Yəni, bu sutka əzində 1-2 ton su, bu kənd böyük kənddir. 600 nəfərə qədər ahalisi var, 120-yə qədər yaşayış evi var bunun. İndi suya tələbat çoxdur, su həyat mənbəsi olmayan yerdə həyat yoxdur. Vəziyyətimiz, qadınların vəziyyəti çox çətindir. Yəni, indi biz dünən sərəncamı eşitdik biz, hörmətli, mərhəmətli prezidentimizin sərəncamını eşitdik. Biz inanırıq ki, bizim kəndimizə də o biri, yəni şimal bölgəsi kimi kətlərə çəkilən su bizim də kəndimizə çəkiləcək. Qabaqcadan dərin minnətdarlığımızı bildiririk hamımız. Çox sağ olun. Hazırda sakinlərin bir qismi içməli suyu pulla aldıqlarını deyirlər. Maddi imkan aşağı olanlar isə müxtəlif vasitələrlə uzaq məsafədən su gətirirlər. Bu kəndin cəmaatı uzun illərdir ki, su problemindən əziyyət çəkirlər. Yəni suyu biz 2 kilometrdən məsələn kəndin ətrafında bulaq var, oradan əziyyətlə çəkirik. Sonra indi hal-hazırda traktorlarla, misalsın maşınlarla su daşıyırıq, qıraq yerdən gətiririk. Lab kəndin ətrafında sular var, ancaq ki, məişət üçün yararlıdır onlar, içməli su üçün yararlı deyil. 2 kilometr yerdən su gətirirlər. Mən pensiya çıxadınam. 45 il burada işləmişəm, müəllim işləmişəm. İndi hal-hazırda 5 ildir çıxmışam pensiyaya. Yarısın pensiyamın suyu veririm. Ton. Hə, ayda 100 manat. Onu deyə bilərəm ki, biz suyu çox çətinliklə əldə edirik. Təbəsindən gəlir su maşınlarla, maşınla. Reysi 60 manat. Mal qaramız qırılır, kənddə olasan, mal saxlamaysan, nə tər olur, qırılır suna. Vəziyyətimiz ağırdır, o su cəhətçi. 2 ildir də bəlkə bu kranlar işləmir. Çəkiliş zamanı əraziyə gələn kənd icra nümayəndəsinin Mavini Xosrov Cavadov sakinlərə məlumat verdi ki, məsələ rayon rəhbərinin nəzarətindədir. Kəndin içməli su problemi ilə bağlı adiyyatı üzrə müraciətlər edilib. Tezliklə kənddə yeni artizyan quyusunun qazılacağı nəzərdə tutulub. Bu yaxın vaxtlarda bu artizyanla da əlaqədar bir ağları mən cəmaata da dedim ki, bu prezidentimiz, möhtərəm prezidentimiz qərar verib. Rayonlara pul ayrılıb, su qıtlığı ilə əlaqədar. Onun yəqin ki, bu kənddə də artizyanın düşməsi olacaq. Biri olacaq, ya ikisini qoyacaqlar, onu mən dəqiq deyə bilmərəm. Amma ki, bizə deyilib ki, o Dağbilici kəndində artizyan qazılacaq. İnanırıq ki, Xosrov Cavadovun dediyi yaxın zaman çox da uzaqda deyil. Yeni qazılacaq artizyan quyusu Dağbilici sakinlərinin içməli su həsrətinə bir dəfəlik son qoyacaq. Vətən müharibəsində komandirinin və əskər yoldaşlarının həyatını xilas edərkən qəhrəmancasına şəhid olmuş Əliağa Məmmədov.
Sabunçu rayonu Maştağı qəsəbəsi Albalılıq bağlarında yaşayan şəhidin atası Eldəniz Məmmədov şikayətçilər sırasındadır. Onun yaşadığı küçənin adı yoxdur. Üstəgəl bu küçənin vəziyyəti də şəhid atasını qane etmir. Daha ətraflı izləyəcəyiniz sujetdə. 19 yaşlı şəhidimiz Əliağa Məmmədov. Atası onu dövrümüzün Qafur Məmmədovu adlandırır. Çünki Əliağa da Böyük Vətən Müharibəsi qəhrəmanı Qafur Məmmədov kimi komandirinin həyatını xilas edərkən şəhidlik zirvəsinə ucalıb. Bakının Sabunçu rayonunda dünyaya göz açmış Əliağa musiqili teatrda işıqçı operator kimi çalışıb. Teatr rəhbərliyi onun yoxluğunu səhnəmiz üçün də böyük itki hesab edir. Hələ oldu ki, bu müharibə başlayanda ayın 6-sı mənə zəng gəldi, özü zəng eləmişdi. Özü zəng elədi, dedi, ata məndən narahat olma, hər şey yaxşıdır. Ata özümüzdən müqayyət olun. Dedim, valla mən istəyir onda şeyin deyəm, istəyirin deyəm. Sizin o tər-tər kələsi bombardıman edirdilər. Sizin vəziyyət bizə ağır olmasın orada. Dedi, yox, məndən narahat olma, hər şey yaxşıdır. Hələ danışdıq ayın 6-sı, ayın 6-sı da hələ Ağdara istiqamətli döyüşlərdə Əliağa öz şəhidlik zərbəsinə ucaldı. Komandirin deməyinə görə dedi, gəldi mənə xilas elədi. Hələ bir o bir məlik idi, gəlmişdi. Eldəniz müəllim deyir ki, Əliağanın şəhid olmasından sonra həm dövlətdən, həm də ayrı-ayrı insanlardan daim diqqət görüb. Elə ona Milli Məclisdə ünvanlanmış istəyiniz nədir sualına cavab olaraq şəhid atası yaşadığı ünvanla bağlı problemləri göstərib. Problemləri isə həm küçənin adının olmaması, həm də asfalt örtüyü ilə bağlı olub. Bundan sonra küçənin təmirinə başlanılıb. Hətta 200 metrə qədər ərazi asfaltlanıb da. Amma bu təmir yekunlaşmayıb. Şeybin tökülüb, mən deyirəm ki, yəni, hər pakışqıda o maşın aparsa o şeybini, o palçıq yəni olacaq, yəni o bərbat yürüşəcək yollarımız. Vəssalam. Bir dənə asfalt nə olan şeydir ki, onu məsəl üçün 500 metrə, 600 metrə eləməsinlər. Bu adamı biraz pis təsir edir. Yenə deyirəm, çox sağ olsunlar, bir parça yeri çəkiblər. Şəhid atası yaşadıqları küçəyə oğlunun adının verilməsini də istəyir. O bildirir ki, bu təkcə onun yox, qonşuların da arzusudur. Küsəmizin də adı yoxdur. Küsəmizin adı olsa, başqa bir adamın küsənin adı olsaydı, mən danışmazdım. Yəni, Rəşid Behbudov olsaydı, ya digər olsaydı, mən danışmazdım. Faktik olaraq küsənin adı yoxdur. Bu küsənin adını, yəni ki, istəyir, bütün qonşularımızdır, razıdır ki, bu küsənin adını, Əliağanın adını versinlər. Məsələyə münasibət öyrənmək üçün Sabunçu rayonu Maştağı qəsəbə nümayəndəliyinə üst tutduq. Oradan bizə bildirdilər ki, küçənin adı ilə bağlı əlaqədar qurumlara təklif ünvanlayıblar. O ki, qaldı yolun təmirinə, bizə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etməyi məsləhət gördülər. Belə də etdik. Qurumdan bildirdilər ki, əslində həmin ərazinin asfaltlanması bu ilin planında olmayıb. Şəhid adına hörmət əlaməti olaraq küçənin təmirinə növbədən kənar başlanılıb. Digər hissənin asfaltlanması da yaxın zamanda həyata keçiriləcək. Növbəti gəlişimizdə bu küçəni şəhid adına layiq görməyimiz ümidi ilə. Artıq qeyd etmişdik ki, verilişimizdə efirə gedən sujetlərin müəllifi olmaq imkanınız da var. Bunun üçün sizi narahat edən problemi telefonunuzun video kamera imkanlarından istifadə edərək çəkə bilərsiniz. Daha sonra həmin videonu 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə göndərməlisiniz. İsmayıllı rayonu Qərsələ kəndinin sakini olan tamaşaçımız da belə edib. O, meşələrimizin məhv olma təhlükəsi ilə üz-üzə qalmasından narahatdır. İzləyək. Yox, həmin ərazidə bir neçə ağac da qırılıb. Bura İsmayılı rayonunun Qərsələ kəndinin meşə ərazisidir. İsmayılı sakini verilişimizə müraciət edərək həmin ərazidə ağacların talan olunmasını əks etdirən görüntülər göndərib. Vətəndaş iddia edir ki, buradakı çox illik iri gövdəli ağaclar kəsilərək aparılıb. Onlardan yalnız kəsilmiş budaqları və kötükləri qalıb. Hətta gövdəsinin diametri 1 metrə çatan ağaclar belə kəsiliblər. Kənd sakininin dediyinə görə burada 35-dən çox iri gövdəli fıstıq, vələs və qovaq kimi müxtəlif ağaclar vardı. Amma indi doğranan ağaclardan yalnız qol budaqları qalıb. Gövdə hissələri isə daşınaraq aparılıbdı. Bu boyda ağacı vəhşicəsinə qırıblar. Diametri metrdən yuxarı. Vəhşidirləri, bunlar insan deyilər ki. Gör yerdə nə qədər qırıntıları qalıb hələ.
İsmailı Gərsələ kənd sakininin şikayeti ilə bağlı sualımızı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə ünvanladıq. Nazirlikdən sözü gedən ərazidə ağaçların kəsilməsi ilə bağlı faktı təsdiqlədilər. İsmailı rayonu Gərsələ kəndi yaxınlığında ağacların kəsilməsi barədə daxil olmuş məlumat tərəfimizdən araşdırılmışdır. Araşdırma zamanı müxtəlif diametrli və ölçülü ağacların kəsilməsi faktı təsdiqini tapmışdır. Fakt aklaşdırılmış, sənədləşdirilmişdir. Hazırda təqsirkarların aşkarlanması üçün təxirəsalınmaz tədbirlər həyata keçirilir. Nazirlikdən o da bildirildi ki, meşənin kim və ya kimlər tərəfindən talan olunması istiqamətində araşdırılma aparılıb müəyyən edildikdən sonra bizə də məlumat veriləcək. Yaşıllıqların qorunmasından söz açmışkən Bakı Şəhər İcra Hakimiyyəti və Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi tərəfindən şəhərimizdə eyvanların dipçəklərlə bəzənməsi işi davam edir. Bugün daha bir neçə prospekt və küçədə deyilən işlər görülüb. Növbəti sujetimiz elə bu barədədir. Xəbər verdiyimiz kimi bir neçə gün əvvəl Bakı Şəhər İcra Hakimiyyəti paytaxt sakinlərinə müraciət edərək, öz şəhərini sevən hər bir vətənpərvər insanı bina və həyətlərinin yaşıllaşdırılması və bəzədilməsi işlərində fəal olmağa, paytaxtımızın gözəlliyinə öz töhfəsini verməyə çağırıb. Bununla bağlı Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi, kommunal qurumlar və paytaxt rayonlarının icra hakimiyyətləri tərəfindən əsas küçə və prospektlərdə yerləşən binaların eyvanlarında müxtəlif rəngli güllərlə bəzədilmiş dipçəklər yerləşdirilmişdir. Başlanıb. Şəhərin Zərifə Əliyeva, Azərbaycan, İstiqlaliyyət, Neftçilər Prospektləri, Bünyad Sərdərov, Yusif Səfərov, Svetlana Məmmədova, Rasim İmanov və digər küçələrindəki binaların eyvanları bu dipçəklərlə bəzədilmiş, müxtəlif rəngli ətirşah, georgin, petunia və digər güllər şəhərimizə yeni bir gözəllik gətirərək paytaxt sakinləri və şəhərimizin qonaqları tərəfindən çox müsbət qarşılanıb. Bir neçə gün bundan öncə Bakı Şəhər İcra Hakimiyyəti şəhər sakinlərinə müraciət edərək hər bir vətənpərvər sakinini şəhərimizdə binaların və məhəllələrin yaşıllaşdırılmasında, bəzədilməsində fəal iştirak etməyə və şəhərimizin gözəlliyinə öz töhfəsini verməyə çağırmışdır. Bu çağırışla bağlı ilk növbədə Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi Kommunal Qurumlar paytaxt rayonlarının icra hakimiyyətləri tərəfindən şəhərin əsas küçə və prospektlərində yerləşən binaların eyvanlarına xüsusi müxtəlif rənglərdən ibarət güllər əkilmiş dipçəklərin yerləşdirilməsinə başlanılmışdır. Təşəbbüsün əhatə dairəsi günü-gündən genişlənir və bu təşəbbüsə daha çox şəhər sakini qoşulur. Onu da qeyd etmək istərdik ki, istər şəhərdə yaşıl güşələrin yaradılması və qoyulmuş dipçəklərin yaratdığı o gözəlliyi qoruyub saxlamaq üçün bunlara xidmətin göstərilməsi və vaxtı-vaxtında suvarılması da çox vacibdir. Mərkəzi küçələrdə start verilən bu aksiyaya paytaxtın bütün rayonları da qoşulmuş və artıq şəhərin bir çox binalarının eyvanlarının bəzədilməsi işləri böyük vüsət alıb. Çox sevindirici haldır ki, vətəndaş cəmiyyəti üzvləri, ayrı-ayrı sakinlərimiz özləri bu təşəbbüsə qoşularaq fərdi qaydada eyvanlarını müxtəlif rəngçalarlı güllər əkilmiş dipçəklərlə bəzəməyə başlayıb və bu gözəl təşəbbüs öz əhatə dairəsini daha da genişləndirməkdə davam edir. Sakinlər bu güllərə qulluq göstərməkdən xüsusi zövq alırlar. Allah canınızı sağ eləsin. Səhər-səhər uyananda, pəncərəni açanda belə gülləri görəndə ürəyimiz coşa gəlir. Allah bu əziyyət çəkənlərin canını sağ eləsin. Bizə də qulluğunda durmağa, güllərin həmişə hazırıq, vaxtı-vaxtında su verməyə hazırıq. Çox gözəl, çox ürək açan və cəmaatın, xalqın ürəyincə olan bir tədbirdir. Qeyd edək ki, paytaxtın yaşıllaşdırılması sahəsində önəmli işlər görülür. Yeni meşə tipli parklar, yaşıllıq güşələri yaradılır. Şəhərin estetik görünüşünə xüsusi yaraşıq verən yeni ağaclar, kollar və güllər əkilir. Bütün bu işlər də öz növbəsində paytaxtımızı daha da gözəlləşdirərək onu dünyanın ən yaşıl və gözəl şəhərlərindən birinə çevirəcək. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri qaynar xəttimizə göndərməkdə davam edə bilərsiniz. Hələlik.